أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم مثلهم كمثل الذي استوقد نارا فلما أضاءت ما حوله ذهب الله بنورهم وتركهم في ظلمات لا يبصرون صم بكم عمي فهم لا يرجعون أو كصيب من السماء فيه ظلمات ورعد وبرق يجعلون أصابعهم في آذانهم من الصواعق حذر الموت والله محيط بالكافرين يكاد البرق يخطف أبصارهم كلما أضاء لهم مشوا فيه وإذا أظلم عليهم قاموا ولو شاء الله لذهب بسمعهم وأبصارهم إن الله على كل شيء قدير يا أيها الناس اعبدوا ربكم الذي خلقكم والذين من قبلكم لعلكم تتقون الذي جعل لكم الأرض فراشا والسماء بناء وأنزل من السماء ماء فأخرج به من الثمرات رزقا لكم فلا تجعلوا لله أندادا وأنتم تعلمون وإن كنتم في ريب مما نزلنا على عبدنا فأتوا بصورة من مثله وادعوا شهداءكم من دون الله إن كنتم صادقين فإن لم تفعلوا ولن تفعلوا فاتقوا النار التي وقودها الناس والحجارة أعدت للكافرين صدق الله العلي العظيم Bağışlayan ve mehriban Allah'ın adıyla. Onların hikayeti qaranlıq gecədə geniş bir çöldə od yandıran şəxsin hekayətinə bənzəyir. Beləliklə, od onun ətrafını işıqlandıran kimi, Allah odu söndürməklə onların nurunu aradan aparar və onları heç görə bilməyəcəkləri bir qaranlıqda boşlayar. Kar, lal və kordurlar. Buna görə də haqqa tərəf qayıtmırlar. Yaxud onların hekayəti səmadan yağan və qaranlıqlar, göy gürültüsü və şimşəyi olan doluya düşmüş şəxsin hekayətinə bənzəyir. Onlar ölümdən qaçmaq üçün ildırımın şiddətindən barmaqlarını qulaqlarına tıxayarlar. Allah bütün kafirləri elm və qüdrət baxımından əhatə etmişdir. Çaxan şimşək az qalır ki, onların gözlərinin işığını aradan aparsın. Onlara işıq saçan zaman həmin işıqda yol gedər, fəza qaranlıqlaşanda isə dayanarlar. Əgər Allah istəsəydi, onların eşitmə və görmə qabiliyyətlərini əllərindən alardı. Çünki Allah hər şeyə qadirdir. Ey insanlar! Sizi və sizdən əvvəlkiləri yaradan Rəbbinizə ibadət edin. Bəlkə bununla təqvalı olasınız. Həmin o Allah ki, yeri sizin üçün sərilmiş döşənəcək və göyü ucaldılmış bina etdi. Göydən yağış, qar və dolu şəklində su endirdi
və onun vasitəsilə sizin üçün meyvələrdən ruzi çıxartdı. Buna görə də bütlərin bu cür varlıqları yaratmaq və ruzi vermək qüdrətinə malik olmamalarını bilə-bilə Allaha şərik qoşmayın. Əgər bizim öz bəndəmizə nazil etdiyimizə şəkkiniz varsa, doğruçusunuzsa, siz də fəsahət, kəlmələrinin gözəlliyi, bəlağət, mənalarının dərinliyi baxımından və ya onun kimi heç kimdən dərs almayan bir şəxs tərəfindən bir surə gətirin və bu işdə Allahdan başqa bütün köməkçilərinizi və şahidlərinizi də çağırın ki, onlar sizin surənizin bizim surəmiz kimi olmasına şəhadət versinlər. Və əgər belə bir işi etməsəniz, heç vaxt edə bilməyəcəksiniz də, onda kafirlər üçün hazırlanmış və yanacağı insanlar və daşlar olan oddan çəkinin.